ermənilərin Rusiyanın Minerali Voda şəhərində toplaşaraq ruslara qarşı həyata keçirdikləri millətçi hərəkətləri nəhayət istintaqdan yayınmadı. Düzdür, işlə bağlı xəbərləri oxuyanda erməni izni, yəni münaqişənin güya adi bir cinayət olduğunu təlqin etməyə çalışanların olduğu görünür. Lakin əlahəzrət fakt və görüntülər ermənilərə bu eyiblərinin üstünü örtməyə imkan vermir. Çinara Vaqifin reportajı. Rusiyanın Mineralni Vodi şəhərini qarışdıran və əhalini kütləvi sürətdə küçələrə çıxaraq ermənilərin şəhəri tərk etməsini tələb edən bu qətli törədənlər nəhayət həbs edildilər. 30-dan çox erməni birləşərək sentyabrın 21-də yerli vətəndaş Anatoli Larionovu qəddarlıqla öldürmüşdülər. Azğınlaşmış ermənilər hətta onun meyitini belə təpikləməkdən çəkinmirdilər. 25 gündən artıq istintaqdan yayınmağı bacaran erməniləri tapmaq əslində çətin olmamalı idi. Çünki baş verən bütün cinayət hadisəsi xəstəxananın kameralarında qeydə alınmışdı. İstintaq ilkin mərhələdə müəyyən edib ki, əsas şübhəli şəxs əslən erməni olan Andranik Sakanyandı. Stavropol milisinin mətbuat xidmətinin yaydığı məlumata görə, Yevgeni kafesində və Mineralni Vodi xəstəxanasında kütləvi davada iştirak edən 33 şəxs indi dindirilirlər. Milis rəisinin müavini Vadim Seredinin sözlərinə görə əsas şübhəli şəxs Andranik Sakanyan və onunla birgə 4 nəfər bugün həbs olunub. Onlar 25 yaşlı Suren Orqanezov, 28 yaşlı Aram Akopyan, 39 yaşlı Vrej Mirzoyan, 42 yaşlı Kamo Xanguliyandı. İstintaq hələ də daha 7 ermənin axtarışına başlayıb. Amma Stavropol milisi də etiraf edir ki, Ruslara qarşı millətçilik cinayət törədən erməniləri qoruyanlar var. Rus xalqının qəzəbinə səbəb olan bu hadisə Hadisədən sonra Rusiya vətəndaşlarında ermənilərə qarşı ikrah hissinin baş qaldırdığı aydın görünür. Belə olmasaydı, küçələrə çıxan ruslar əllərində ermənilər rusları niyə öldürürlər, ermənilər Rusiyanı tərk etsinlər kimi şüarlar səsləndirməzdilər.